اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. لا حول ولا قوة إلا بالله العلي العظيم. نحمده ونستعينه ونستغفره ونشكره ونتوسل إليه ونتوكل عليه ونصلي ونسلم على خيرته في خلقه حافظ سره ومبلغ رسالاته سيدنا ونبينا أبي القاسم المصطفى محمد. اللهم صل على محمد وآل محمد وعلى آله الطيبين الطاهرين المنتجبين سيما بقية الله في الأرضين. قال الله تبارك وتعالى في كتابه المحكم: واتبعوا أحسن ما أنزل إليكم من ربكم من قبل أن يأتيكم العذاب ثم لا تنصرون. صدق الله العلي العظيم. Cümə gününüz mübarək olsun inşallah. Allah bu günümüzü inşallah mübarək qərar versin. Mən hamımıza artıq bəllidir, istəyirəm bir heç ürək açmayan bir söhbətlə mövzumuza başlayaq. Bilirsiniz ki, 3 gün bundan öncə, 4 iyul axşam radələrində, 9 radələrində Ermənistan silahlı qüvvələri yenə də öz mənfur niyyətlərindən əl çəkməyərək bizim bölgələrə ağır atəşə tutublar və yenə də həmişə olduğu kimi bizim günahsız vətəndaşlarımız dünyalarını dəyişiblər. Yəni, Füzuli rayonunun Alxanlı kəndinə onlar öz atəş açaraq iki vətəndaşımızı, ki, biri körpədir, 2 yaşlı Zəhra balamızı, Quliyeva Zəhra Elnur qızını və onun nənəsi 50 yaşlı nənəsi Sahibə xanımı, Quliyeva Sahibə İdris qızını həlak ediblər, şəhadətə çatdırıblar. Bunu hamımız bilirsiniz, hamımız bəllidir. Bu mərfur və iyrənc sifətli insanlar həmişə olduğu kimi tarixən baxırsınız, görürsünüz ki, həmişə bunlar istər Xocalı hadisəsində olsun, istər bu hadisədə olsun, istər bundan öncəki, Xocalıdan öncəki, Sovet hökumətinin vaxtında, ondan öncəki vaxtlarda həmişə diqqət edirsiniz, bu insanlar, bu insan demək olarsa bu varlıqlara, bu varlıqlar həmişə silahsız, əli silahsız, günahsız və zəif insanlara hücum edirlər. Qız gəlinlərə hücum edirlər. Yəni, bunlar bunu ilə öz zəifliklərin əksinə göstərdirlər ki, bizim sizə yox, sizin igidlərimizə yox, sizin əskər zabitlərimizə yox, sizin, çox üzr istəyirəm bu ifadəmə görə, arvad uşağınıza gücümüz çatır. Yəni, sizin özünüzlə yox, zəiflərə gücümüz çatır. Tarixən bunlar bu iyrənc əməllərə əl atıblar, imza qoyublar, bu günlərimdə yenə də bu işi gördülər. Tarixən bunu eləyiblər. Biz bu günlərim həm sizin adınızdan, həm öz adımdan bütün dünya azərbaycanlılarına və əl xüsus da o şəhidlərimizin yaxınlarına başsağlığı demək istəyirəm. Allah onların yaxınlarına səbr inayət eləsin. Bu, dünənki müsahibəyə qulaq asdım, bir xanım müsahibəsində dedi ki, biz hər axşam otururuq evin arxasında bir boru var, orada samavar qoyuruq, söhbət edirik, çay içirik və bu xanım ki, dünyasını dəyişib, yəni bu güllə qərası ilə, Quliyeva sahibə İdris qızı, deyir, nəvəsi ilə gəlmişdi, həmən bu 2 yaşlı Zəhra xanımla gəlmişdi, deyir, oturmuşdu. Çox otura bilmədi, dedi ki, mən əgər orada otursaydı, bu hadisə baş verməyəcəkdi. Mən dedi, belim ağrıyır, mən uşağı da götürüb gedirəm. Elə təzə aralanmışdı, bizdən biraz getmişdi, biz deyir, bir gürültü eşitdik. Mənə elə gəldi ki, bu uzaq yerə bir mərmi düşüb, qaçışdıq, gördük ki, artıq sahibə xanım və körpən nəvəsi, 2 yaşlı nəvəsi, yerdə qan içində uzanıblar və bir nəfər də Quliyeva Sərminaz, iltifat qızı da ağır yaralanıb, qolundan yara alıb, amma yaralanmağına baxmayaraq, o yaralı halında da deyir, gedib sürünüb, onu istəyib ki, qalxısın, başını yuxarı qalxısın, amma çox təəssüf ki, düşmən öz işini görüb. Allah onlara lənət eləsin inşallah. Allah bu erməni pisliklərin yer üzündən götürsün inşallah. Erməni pisliklərin və erməni pisliklərinə tay olan, onların mislində olan, mən insan deyə bilmirəm onlara, məxluqları inşallah Allah yer üzündən nabud eləsin inşallah. Allah tezliklə bizim zəfərimizi ucalsın, bizim qələbəmizi onlara göstərsin və bizim gücümüzü inşallah onlara göstərsin inşallah. Salavat zikr eləyək. Allah, günah, şəhəl, Allah, Allah.
Çünki onlar qeyrətsizdilər. Mən tamam başqa bir mövzuda hazırlaşmışdım. Amma fikrimi dəyişdim. Fikrimi dəyişdim, elə bu qeyrət haqqında istədim söhbət edəyim ki, onların qeyrətsizliyin və özümüzün qeyrətimizi inşallah bəyan edək. Allah Taalanın bilirsiniz ki, ən çox sevdiyi bəndələrindən biri də qeyrətli bəndəsidir. Ən çox sevdiyi bəndələrindən biri qeyrətli bəndəsidir. Qeyrət elə bir sifətdir ki, bütün möminlərdə olmalıdır. Bütün möminlərdə. Əgər biz istəsək, məsələn, qeyrətin tərifini deyək, məsələn, biri sual verir ki, ay filan kəs, mömin kimə deyirlər? Əgər istəsək, möminin tərifini deyək, biri sual verir ki, mömin kimə deyirlər? Birinci vurguladığımız sifət qeyrət olmalıdır. Möminin ilk sifəti qeyrət olmalıdır. Bizim də aramızda belə bir məşhur söz var, ha? Mömin mömin olmamışdan qabaq birinci gərək nə ola? Kişi ola. Kişi həmən o qeyrət söhbətindən. Mömin mömin olmamışdan qabaq gərək qeyrətli ola ki, mömin ola bilər. Möminim deyərdim ki, ilk sifəti, birinci sifəti onun qeyrətidir. Çünki Allah Taala özü qeyrətlidir. Bu aləmin yaşadığımız, bu aləmin içində, varlıqlar içində ən qeyrətli varlıq Allahdır. Bu barədə bizim çoxlu hədislərimiz var ki, İnna Allaha qayur, həqiqətən də Allah qeyrətlidir. Və başqa hədisdə buyurur, Yuhibbul qayrə və yuhibbu kullə qayur. Allah özü qeyrətlidir, qeyrətlini də sevir. O bir çox günahlar, əksər günahlar, hamısını deyəm. O günahlar ki, bizə Allah haram buyurub ki, onları eləməyin, onun qeyrətindən doğur. Allahın o qeyrətli sifətindən doğur ki, onları istəmir biz eləyək. Ona görə onları bizə haram buyurub. Allah Taala özü qeyrətlidir, qeyrətliləri də sevir. Bilirsiniz ki, qeyrət, mən mənasını deyim, bəzən qeyrət deyəndə bizim zehnimizə ancaq bəzi çox məhdud şəkildə bir məsələ keçir zehnimizə, ancaq buna məhdudlaşmır. Qeyrət, yəni insan üçün ən əziz olan hər bir şeyə ki, insan ona həssaslıq göstərir, o əzizinə görə həssaslıq göstərir, o insana deyirlər qeyrətli insan. İnsana məhbub olan, insana əziz olan hər bir şeyin ki, müdafiəsinə qalxır, həssaslığını bildirir, ona deyirlər, bu qeyrətlidir. Ona əziz olana həssaslığını bildirdi. Burada bizim valideynlərimiz də gedir, burada bizim namusumuz da gedir, anabacılarımız da gedir, qız gəlinlərimiz də gedir, burada bizim vətənimiz də söhbət vətənimizdən də gedir, bayrağımızdan, torpağımızdan və s. və ilahir və hətta dinimizdən, məzhəbimizdən də söhbət gedir. Əgər mən dinimə qarşı həssaslıq göstərirəmsə, deməli, mən dini mənim qeyrətim var. Və qeyrətlərin içində də ən qeyrətlisi, bayaq dediyim kimi də Allah-u Təbarik Teala-dır. Allahın da xoşu gəldiyi, Allahın da xüsusi əlaqəsi, xüsusi sevdiyi insanları olduğu üçün onlar var deyənə, onlar Allahın namusu sayılır. Biz Allahın sevimli bəndəsi olduğu üçün biz Allahın namusuyuq. Allahın namusuyuq biz. Biz özümüz Allahın ən yaxın bəndələri olduğu üçün onun namusuyuq. Allahın dini, Allahın hökmləri, Allahın övliyaları, peyğəmbərləri, dini, Allahın Qur'an-ı kərimi hamısı Allahın namusudur. Çünki bunların hamısı Allah Taala sevir və onları müdafiə edir. Allah onları sevir və müdafiə edir. Kimdə ki bu qeyrət sifəti varsa, Allah onun özü şəxsən məhəbbəti var. Onun üzərində Allahın nəzəri var. Kimdə ki bu qeyrət sifəti varsa. Hətta həmin adam müsəlman olmasa da belə. Müsəlman deyir, amma qeyrətlidir, Allahın o bəndəsindən xoşu gəlir. Müsəlman deyir, ha? Qeyri-müsəlmandır. Qeyrəti var deyənə Allahın ondan xoşu gəlir. Mən bir tarixi hadisəni deyim, dəfələrlə bunu başqa mövzularda, başqa münasibətlərdə demişik, amma bir hissəsini demişəm, hamısını deməmişəm. Onu bilirsiniz ki, döyüşlərin birində ki, kafirlərlə döyüş idi, Peyğəmbərin əsir götürürlər bəzi kafirləri, döyüşdən sonra ki, müsəlmanlar qalib olurlar, əsir götürürlər kafir döyüşçülərdən bir neçəsini və Peyğəmbər onlara müsəlmanları, çoxlu sayda müsəlmanları qətlə yetirdikləri üçün, onlar məsələn fitnə fəsad törətdikləri üçün müsəlmanlar arasında onlara edam hökmü verir. Elə ki, edam eləmək istəyəndə Cənab-ı Cəbrail əleyhissalam nazil olur, deyir, filan kəsi, filan cavanı azad elə, onu edam eləmə. Peyğəmbər deyir, bunu demişəm sizə. Peyğəmbər də belə də eləyir, onu azad eləyir. Bu cavanda sual doğurur, bu cavan təəccüblənir. Peyğəmbərə deyir, niyə məni, niyə məhz onların içində məni azad elədin?
Peyğəmbər deyir, Cənab-ı Cəbrail əleyhissalam nazir oldu və dedi ki, səndə bir 5 xüsusiyyət var ki, Allahın o 5 xüsusiyyətdən xoşu gəldiyi üçün səni azad elədi. Baxmayaraq ki, kafir idi. Baxmayaraq ki, bütpərəst idi. Baxmayaraq ki, müşrik idi. Allah onda o 5 xüsusiyyətinə görə onu azad edir. Hansılardır? Ya Rəsulallah, bu cavan soruşur. Bir, şücaət. Allah şücaətli bəndəsini sevir. Qorxaq olmaq lazım deyil. Yalnız Allahdan qorxmaq lazımdır. Allah şücaətlini sevir. İki, səxavət. Bunu sizə demişəm. Səxavətliyə görə yadınıza gəlir söhbət eləyəndə. Bu hissəsini dedim ancaq. Allah səxavətli bəndəsini sevir. Ürəyə açıq bəndəsini sevir. Bunlardan xoşu gəlmir Allahın. Möhkəmlərdən. Üç, sədaqətli olmaq. Yəni, düzün deyən. Düz olan, düz insan. Ruslarda bir misal var. Ruslar deyirlər, filan kəs çestin adamdır. Həmən sədaqətli, yəni çestin. Allah o sədaqətlini sevir. Bu cavanda o sədaqətlik var idi. Səxavət var idi. Şücaət var idi. Dörd, xoşaxlaqsan, ona görə Allah səni azad elədi. Dördüncü xüsusiyyət ki, Allahın xoşu gəlir səndən, sənin xoşaxlaqlı olmağındır ki, insanlarla mülayim, mehriban, güləriz, xoşuz, da tünd rəftardan Allahın xoşu gəlməz. Tünd insandan Allahın xoşu gəlmir. Allahın mülayim, həlim insandan, mehriban insandan, güləriz insandan xoşu gəlir. Xoş əxlaq insandan xoşu gəlir. Və 5. Əl-ğayrətu şədidə ələ xərəmik. Çünki ay cavan, sən çox qeyrətlisən, Allah səni azad elədi. Qoyma da idam eləməyə. Səndə bu 5 xüsusiyyət var deyənə Allah səni azad elədi. Allahın xoşuna gəlirsən bu 5 xüsusiyyətə. Baxmayaraq ki, kafirsən. Dini qəbul eləməmsən. Bu cavan fikrə gedir. Gedir fikrə, deyir, nə gözəl Allahdır bu Allah. Görürsən, bunun Allahı, bunların Allahı bir dənədir, amma hər bir şeydən məlumatı var və buna məlumat verir. Amma bizim Allahlarımız bizə belə məlumatlar vermir. Və hardan bilirdi ki, məndə bu 5 xüsusiyyət var? Demək ki, düzgündür, demək ki, həqiqətdir bu din. Bu Peyğəmbər, həqiqi Peyğəmbər də iman gətirir. İslam dinini qəbul eləyir və növbəti döyüşlərin birində müsəlmanlar tərəfindən döyüşə qoşulur, şəhid olur. Allah onu şəhidlik dərəcəsində kimi qaldırır. Bu 5 xüsusiyyətinə görə. Bəs deməli, Allahın bu sifətlərə xüsusi inayəti olduğu üçün kafir də olsa belə, onu bu dünyadan aparmır ta ki, onu hidayət eləyənə kimi. Kimdə bu 5 xüsusiyyət varsa. Amma bunu da deyim ki, mümkündür ki, biri abid olsun, mümkündür biri zahid olsun, amma onun qeyrəti yoxdursa, Allahın nə onun özündən, nə onun ibadətinə xoşu gəlmir. Abiddir. Gecə gündüz Allah üçün ibadət edir, dua edir, göz yaş axıdır. Amma qeyrəti yoxdursa, Allah onu sevmir. Mən bir Biharül Ənvar kitabının 97-ci cildində bir hədis yazılır İmam Cəfər Sadiq əleyhissalamın dilindən. Biharül Ənvar 97-ci cilddə. Yazır ki, Allah Taala bir gün bir qövmünə əzab nazil eləmək istəyirdi. Qövmünün o zülümünə görə, pis işlərinə görə onlara əzab nazil eləmək üçün iki mələk göndərir ora. Biharül Ənvar 97-ci cild. Mələklər enirlər həmən o cəmiyyətin, o qövmün üstünə və orada həmən bir abidə rast gəlirlər. Görürlər, abid budur, canamazın sərib, ibadət eləyir, alnı məsələn səcdədə, göz yaş axıdır, dua eləyir. Bunlar təəccüblənirlər mələklər ki, buna da şamil, deyil mi, əzab? Yəni, bunu da əzab eləyək. Və Allaha müraciət eləyirlər. Ey Cənab-ı Allah, bəs burada belə bir mömin var, sən bizdən agahsan, bizdən yaxşı bilirsən. Bu da şamildir mi? Bunu da əzab nazil eləyən mi? Allah təbarək təala buyurur, bəli. Niyə? Ay zat-ı əqdəsi ilahi, ay Allah, niyə buna? Bəs bu cavab görür yaxud ibadət əhlidir. Allah təala buyurur ki, çünki fə innə zəlikə rəculun, çünki bu kişi ki var, elə bir insandır ki, ləm yətəğayyər vəcuhu qadəbənli. Çünki bu abid dediyiz insan ki, gecə gündüz ibadətlə məşğuldur, bircə dəfə də olsa mənə görə qəzəblənməyib. Bircə dəfə də olsa mənə görə qeyrət nümayiş elətdirməyib, nəyəsə etiraz eləməyib, bir dəfə də olsa nəyəsə görə mənə görə tükü tərfənməyib. Əzab buna da şamil. Elə birinci buna şamil əzab. Nə olsun ki, ibadət edir. Bunun qeyrəti yoxdur. Çünki bu zülmü gözü ilə görür, həmən bu qövmdə baş verən zülm, amma dillənmir, səsi çıxmır, susur. Çünki bu gözü ilə görür ki, məsələn, hansı günahlar burada baş alıb gedir, dillənmir, susur.
bunu mənə görə bir tükü də eləyənə kimi tərpənmədiyi üçün elə əzab birinci ona nazil olacaq. Görürsünüz? Abid olmuş olsa da belə, əgər qeyrət yoxdursa, əgər onun qeyrəti yoxdursa, Allah onun nə özünü, nə ibadətini heç birini bəyənmir. Çünki qeyrət yoxdur. Və bu hədisdən məlum olur ki, qeyrət deyəndə söhbət elə ancaq bizim zehnimizdən keçən o qeyrət namus məsələsindən getmir. Qeyrət deyəndə burada söhbət dini qeyrətdən gedir. Qeyrət özü müxtəlifdir. Neçə cür qeyrət var? Bir qeyrət də dini qeyrətdir. Bir qeyrət də dini qeyrətdir. Bu hədisdən dini qeyrətin olmadığını açıq-aşkar görülür və o dini qeyrəti olmadığı üçün Allah onu əzaba düçar edir. Mən bir həqiqəti deyim sizə, bir statistikanı deyim sizə, bir həqiqəti deyim sizə. 30-40 il bundan öncə UNESCO-nun rəisi Huxley bunu özü açıq etiraf edib və bunu açıq bəyan edib rəsmi şəkildə jurnallarda, qəzetlərdə çap olunub. Huxley-nin etirafı və bəyanatı. 30-40 il bundan qabaq. Görün, plan nə vaxtlardan hazırlanıb bizim üçün, dinimiz üçün. Huxley deyir ki, vaxt gələcək, biz yavaş-yavaş bütün dinləri aradan aparacaq. Bunun üçün çalışırıq. Yəni, proqramımızdır bu. Bunu rəsmi bəyan edib Huxley. 30-40 il bundan qabaq dediyi sözdür. Rəsmi bəyanatıdır. İstər xristiyan dini, istər yahudi dini, istər İslam dini, istər bütpərəst dini. Bütün dinləri yavaş-yavaş biz aradan aparacaq, məhv eləyəcəyik. Dünyada da görürsünüz da nə var, nə yox. Və yeganə bir din yaradacaq. Yeganə bir din yaradacaq. Bunun da adını qoyacaq neytralizm. Yəni təbiət gəlir. Təbii bir din. Təbii bir din. Hamı bir dinə qulluq eləyəcək. Bütün dünya bir dinə qulluq eləyəcək. Güya ki, babalar vəhdət yaradırlar. Görürsünüz, vəhdət adı altında nələr edirlər. Neytralizm adlı bir din yaradacaq ki, bütün insanlar ona tərəf gedəcək, ona meyilli olacaq. Hamı o dinə qulluq eləyəcək. Rəsmən bunu elan edir. Deməli, qeyrətlərdən biri də dini qeyrətdir. İkinci qeyrət, qeyrətlər cürbəcürdür. İkinci qeyrət milli qeyrətdir. Və buna çox diqqət edin. Həmin bu məsələyə gətmək istəyirəm. Adam gərək öz millətinə qarşı qeyrət olsun. Adam gərək, yəni vətəninə qarşı qeyrət olsun. Adam gərək öz torpağına qarşı qeyrət olsun. Təəssüf keç demirəm, ha? Təəssüf, keç demirəm, qeyrət deyirəm. Yəni, milli qeyrət deyirik, elə başa düşməyin ki, məsələn, burada milliyyətçilikdən gedir söhbət, millətpərəslikdən gedir söhbət. Millətpərəslik yox, əsla. Millətpərəslik, milliyyətpərəslik olduqca mənfur və rəzil sifətlərdəndir ki, İslam dini milliyyətpərəsliyi bəyənmir. İslam dini bunu bəyənmir və bunu nəf edir və dinimizdə əsla belə şeylər yol verilməzdir. Hətta məzəmmətlənir. Bəzən görürsən ki, maşınların arxa patbreslərində, arxa şüşələrində, yan şüşələrində bəzi şüarlar yazırlar. Ehtiyatlı olun, sürücü filankəsdir. Hansısa milliyyətin adını yazır. Ehtiyatlı olun, filankəs filankəsdir. Filankəs filan tayfadandır. Allah bunu bəyənmir. Dinimiz bunu qəbul eləmir. Olmaz belə şeylər eləmək. Milli qeyrət dedikdə, milli qeyrət bu demək deyil. Milli qeyrət dedikdə məqsəd, yəni insan öz cəmiyyətinin, milli dəyərlərinin, öz qəhrəmanlarının, öz tarixinin nə eləməlidir, müdafiə eləməlidir, ona qarşı həssas olmalıdır. Day nəinki millətpərəslik. Millətpərəslik o şəxsə deyirlər ki, öz millətin hamı bütün millətlərdən üstün bilir. Başqa millətləri özündən aşağı bilir. Allah bunu bəyənmir. Yox, millətpərəslik bu pis şeydir. Milli qeyrət tamam başqa bir şeydir. İfrət dərəcəsində olmuş o təəssübkeş millətçilər ki var, Allah onlara nifrət eləyir və lənət göndərir. Mən bir həqiqəti də deyim sizə. İkinci Dünya Müharibəsindən sonra, əksər indi burada axsaqqallarımız var, bəziləri də görüblər o İkinci Dünya Müharibəsindən sonra. Biz ki, görməmişik, oxumuşuq. Məlumatımız var, sizin hamınızda məlumatınız var. İkinci Dünya Müharibəsindən sonra İngilislər bir fitnə törətdi. İngilislər iyrənc bir siyasət elədilər. Nə siyasət idi o? Panism adlı bir ideologiya yaydılar. Pan, belə bir parçala hökm sür siyasəti adına İngilislər başladılar. Nə eləmək? Bu ideologiyanı yaymağa. Özdə bu ayrı seçkilik millətlər arasında ayrı seçkilik devizi altında harda elədilər bu şüarları? Müsəlmanlar yaşayan ölkələrdə ancaq. İslam və müsəlmanlar yaşayan ölkələrdə başladılar bu devizi ortaya gəlir. Pan-Türkizm, pan-Ərəbizm,
pan iranist, pan, pan, pan başladılar bu ideologiyanı yeritməyə insanların beyində və neynəsinlər millətlər arasında, özdə müsəlmanlar arasında, ha, müsəlmanlar arasında millətçilik söhbəti salsınlar, onları bir-birindən ayırsınlar. İslamı bu cürə. Bəziləri firqə ilə ayırdı, bəziləri məsələn pan-pan deyib ayırdı. Bu yolla İslam dünyasına nasionalist şüarı altında varid oldular və bu ideologiyanı yeritdilər müsəlmanların arasında. Müsəlman da ki, bilirsiniz də, həmişə fitə gedəndir. Həmişə kiminsə oyununa gedəndir və bu oyuna da getdilər. Onlar nail oldular öz istəklərinə. Çox pis bir ideologiya. Təəssüflər olsun ki, mən təəssüf hissi ilə deməliyəm ki, bu gün də buna çalışan qüvvələr var. Bu gün də bunun üçün zəhmət çəkən, dırnaq arası zəhmət çəkən insanlar var. Və bir ölkənin, bir cəmiyyətin içində bu ideologiyanı yaymağa çalışırlar. Hətta bəzən yenə görürsən, bayaq maşını dedim, bir də görürsən profilinə hansısa bir şəkili qoyub, altından bir kiçik bir status yazıb. Hansısa bir milliyyət olduğunu üstünlüyünü bildirmək istəyir. Olmaz belə eləmək. Qəti yol verilməzdir belə eləmək. Görürsən, incəliklər var ki, biz ona əhəmiyyət vermirik, amma İslam dini ona nə qədər əhəmiyyət verir, nə qədər onu pisləyir. Bəziləri bunun fərqinə də varmadan özləri də qoşulurlar bu oyuna, bu panizm oyununa, bu nasionalist oyununa, özləri də xəbər yoxdur, qoşulurlar, kimlərinizə oyununa gedirlər. Olmaz belə eləmək, mənim əzizlərim. Bu milli qeyrət demək deyil, buna deməzlər milli qeyrət olmaq. Bəzən görsən ki, deyir ki, məsələn, bizim milliyyətin IQ-su, filan millətin IQ-sündən yuxarıdır, IQ bilirsiniz da. Bizim millətin IQ-su hamısından üstündür. Bizim IQ-lu milləti, filankəsin IQ-su aşağıdır. Milli qeyrət o kəslərdə deyilir ki, vətəninə qarşı, yaşadığı cəmiyyətə qarşı, tarixi şəxsiyyətlərinə qarşı, öz bayrağına qarşı, öz torpağına qarşı qeyrət olsun, ona həssaslıq göstərsin. Və bunu da qeyd edeyim ki, mütləq milli qeyrət dedikdə elə ancaq hərbi məsələləri deyil. Əşi, hərbiçilərimiz var, döyüşüb orada sərhəd boyu düzülüblər və düşmənləri qoymurlar vətən torpağıma basılsınlar. Yox, ancaq hərbidən getmir söhbət. Elə ancaq silahlı hücumdan getmir söhbət. Bu saat bizə elə hücumlar olur ki, heç bir silah işlətmədən hücum edirlər bizim aramıza, özümüzün də xəbərimiz yoxdur. Elə ancaq silahdan getmir ki söhbət. Bu ancaq hərbiçilərə aid deyil ki, düşmən hücum eləyəndə ancaq silahla hücum eləmir. Düşmən bizdən də deyərdim ki, siyasətçildir, iyrənc siyasətə malikdir. Bizdə o iyrənc siyasət yoxdur deyənə, safıq deyənə hər bir siyasətə aldanırıq, uyuruq. Bugün elə cavanlarımız var ki, mən bir misal vururam. Gedirlər xaricdə təhsil alırlar. Çox gözəl, elə bunu ən böyük dəstəkləyən mənə peyğəmbərdən də hədisimiz var ki, elm çimdə də olsa belə gedin onun dalıyca. Elmə böyük dəyər verir İslam dini. Amma qardaş, getmisən çox gözəl eləmsən. Bax qayıt gəl da. Sən getmirsən onlar üçün oxumağa, yoxsa şəxsi özün üçün oxumağa. Sən getmirsən vətənin üçün oxumağa. Vətənin bir oğlu olaraq getmirsən, vətənin bir qızı olaraq getmirsən ki, oxuyasan, gedəsən, öyrənəsən, gələsən vətənivə xeyir verəsən, millətivə xeyir verəsən, millətivi təhsilləndirəsən, millətivi elmləndirəsən, onları marifləndirəsən. Da getməmsən ki, orada qalasan. Onlar üçün getmişsin oxumağa. Çox gözəl, getdin, oxudun, indi o elmi götür, gəl vətənə. Onu burada işlət ginən, burada xeyir ver ginən, millətimizə xeyir ver ginən. Bax, milli qeyrət buna deyirlər. Başqa bir nümunə, ticarətə vırın. Ticarətə vıraq misal. Mən yenə deyirəm, xaricdə elm almağı mən pistəmirəm, sonra sözümdən başqa cür anlaşılmasın. Xeyr, əksinə, mən bunun tərəfdarıyam, Peyğəmbərdən də hədis dedim. Və bu lazımdır. Getmək lazımdır, elmi genişləndirmək lazımdır, amma gətir sonra onu bura. Gətir onu məmləkətə, gətir onu millətimiz üçün. Və yaxud da ki, ticarət məsələləri. Qardaşın çox güclü imkanı var, yaxşı maliyyəsi var, güclü ticarəti bacarır, yaxşı əlində finansı var, maliyyəsi var. Gedir xaricə, əgər bilir ki, xaricə getsə, o sərmayəni orada yatırsa, küllü miqdarda pul əldə edəcək, pula pul deməyəcək. Ay qardaş, hazır onu gəl öz vətənimdə elə də. Vətəndə az qazanacam, olmayacaq o şey. Düzdür, vətəndə az olacaq. Oradakı məbləğ olmayacaq. Burada ondan az olacaq. Amma qardaş, oradan sən bura o yatırımı burada eləsən, onun xeyri vətənə qalacaq. Burada neçə-neçə işsizlərin əlindən tutub onu iş verəcəksən, ona çörək verəcəksən. Burada sən vətənimizdə ucuzluq yaradacaqsan. Milli qeyrət buna deyirlər. Ancaq şəxsi mənafiə yox, milli qeyrət. Şəxsi qeyrətdən getmir söhbət, milli qeyrət. Bir qeyrət də budur.
ölkəsinin inkişafı üçün, vətəninin, millətinin inkişafı üçün çalışan. Bu da milli qeyrət. Deməli, dini qeyrət dedim. İkinci qeyrət, milli qeyrət və üçüncü qeyrət qeyrət bu saat hamımızın zəhnindən həmişə keçir. Amma namus qeyrəti. Namus qeyrət. Qoy, buna da toxunum, ürəyimdə qalmasın bəzi məsələlər. Hər bir insan, bilirsiniz ki, öz məhrəminə qarşı həssasdır. Öz anasına, bacısına, gəlininə, qızına, düzdürmü, qaynanasına, bunlara qarşı həssasdır da, bunun öz nəyidir? Öz məhrəmidir. İslam dini deyir ki, ancaq öz məhrəmi və yox. Əleykum salam. Öz məhrəmi və yox ancaq. Bir bağlıca, bir pillə yuxarı ged. Bütün müsəlman namusuna, müsəlmanların namusuna qarşı həssas ol. Bütün müsəlmanların nəyə gələ ancaq öz məhrəmlərə qarşı, onlara da həssas ol. Hələ İslam dini deyir ki, bir az da yuxarı ged. Nəyə ki, müsəlman? Hətta qeyri-müsəlman qadını əgər zülmə məruz qalarsa, qeyri-müsəlman da, müsəlman deyir o qadın, əgər o zülmə məruz qalarsa, səni öz həssaslığı və öz qeyrətini nümayiş elətdirginə. Atıl qabağa, atıl meydana. Hədislərimiz bunu təsdiq edir. Mən birini deyim, Nəhcül Bəlağada hamımız da eşitmişsiniz, Nəhcül Bəlağada da var. Nəhcül Bəlağada deməli, Həzrət Əli Əleyhissalamın xilafəti dövründə Həzrət Əli Əleyhissalam eşidir ki, bir yahudi qadına təcavüz edib də təcavüz, yəni pis mənada yox, yəni elə ancaq fikrimizdən başqa şeylər keçməsin. Bir yahudi qadını zülmə məruz qalıb və onu yol getdiyi yerdə qızıl zinət əşyalarını çalıblar, oğurlayıblar, qaçıblar. Həzrət Əli Əleyhissalama gəlir çatır bu söhbət və Həzrət Əli Əleyhissalam buyurur ki, Həzrət Əleyhissalam insanlara hamısına buyurur ki, əgər o hadisədə bir müsəlman çıxsaydı qabağa və orada həlak olsaydı əgər, mən onu məlamət eləməzdim ki, niyə müsəlman döyürdü, niyə özü qada verdin deməzdim. Yeri var idi ki, çıxsın qabağa, eybi yoxdur, qoy həlak olsun. Baxmayaraq ki, müsəlman qadını döyürdü. Allah rəhmət eləsin, mərhum Ayətullah Mərəşi Nəcəfiyyə, adını hamımız eşitmişsiniz. Əslən Azərbaycanlı idi. Mərhum Ayətullah Mərəşi Nəcəfi Rıza Pəhləvi Şahın dövründə yaşayıb və o vaxtlar cavanlıq dövrü idi. Qum şəhərində, xanım Məsumənin hərəmində pişnamaz idi, imam cəmaat idi. Ayətullah Mərəşi Nəcəfi cavan bir oğlan. Rıza Pəhləvi Şahın vaxtında, elə bir rejimin vaxtında. İngiliz, Amerika at oynadırdı orada. Belə bir zamanda Rıza Şah, Rıza Pəhləvi hökum verir ki, hicablara yox, bütün hicablar açılmalıdır. Bütün çarşablar, yəni qeyrət getməlidir. Buna hökum verir. Və Qum şəhərinin bir polis rəisi var idi. Deyirlər ki, çox cüssəli, heykəlli biri idi. Özü də çox qəddar bir insan. Çox mənfur, pis, şərəfsiz bir insan idi. Polis rəisi idi. Bunlar da ki, bu məmurlar da özün şaha göstərmək üçün şah bir hökum verir. Bunlar da beşini də onun üstünə qoyurlar və icra edirlər ki, şahın gözünə girsinlər. Əleykum salam. Gəlir, girir hərəmə, xanım Məsumənin hərəminə ayaqqaplı. Girir hərəmə birbaşa qadınlar tərəfə, pərdəni açır, girir qadınlar tərəfə. Keçir ora və başlayır qadınların başından o məlun hicabları dartıb çıxartmağa, çarşafları çıxartmağa. Qadınların səsi götürür aləmə. Ya sahibə zaman, ya imam zaman, ya xanım Məsumə, ya Allah, ya Əbəl Fəz, hərə bir tərəfdən səs edir. Ayətullah Mərəşi Nəcəfi zöhr əzanına hazırlaşır, namazına hazırlaşır, eşidir səsi. Soruşur, nə məsələdir? Qadınlar elə bilir ki, kiməsə məsələn şəfa tapıb, indi bunlar məsələn səsküy eləyirlər. Deyirlər ki, bəs polis rəisi filan kəs, filan kasi gəlib bəs bu işi görür. Ayətullah Mərəşi Nəcəfi cavan oğlan elə bir rejimdən dik qalxır ayağa. Qeyrət bax budur ha. Dərhal özünü atır qadınlar tərəfə və bu polis rəisi də heç kimin o zamandır ki, polis serjantına bir, çavuşuna bir kəlmə söz demək hüququ yoxdur, iqtidarı yoxdur. Bir nənə etiraz eləməyə imkan yoxdur. Dərhal aparırlar. İçəri girir qadınlar tərəfə, necə bir şillə çəkirsə polis rəisinin üzündən, deyir, polis rəisinin evi gözündən qığılcım çıxır. Arıq cüssəli bir Mərəşi Nəcəfi, heykəlli bir, yekə bir polis rəisinə necə şillə çəkirsə polis rəisi şokdadır. Bir-iki dəqiqə əlin tutub üzünə dayanıb baxır. Gözləmir axı, hələ buna bir adam bir dənə niyə elədin deyə bilmir. Gələ birdən kimsə bunun qulağının da bundan özdə çox möhkəm bir şillə vura, bu çaşıb qalır. Gedəndə əlinə, barmağı ilə hədələyir Ayətullah Mərəşi Nəcəfini, deyir, Seyyid, bunu belə qoymayacaq, bilginən ki, bu şilləni sənə idizdirəcəm.
Atilla Mərəşi Nəcəfi öz xatirələrində yazır ki, mən deyir 100% əmindim ki, məni öldürtdürəcək bu. Bu şərəfsiz mənim ölümünə imza atıb artıq. Mən artıq ölüm üstündən bir neçə gün keçdi, bir hadisə baş verdi Qumda, həmən hadisədə həmən polis rəisi öldü. Özü öldü. Qeyrət yəni bu. Bax, qeyrət buna deyirlər. Bir müsəlmanın qeyrətidir bu. Nəinki öz namusuna, hətta digərlərinin namusuna, əgər görürsən təcavüz olursa, əl uzadılırsa, gərək səsu qaldırasan, səsu bildir. Daha nəinki, məsələn, bu günlərin bir çoxları, çox-çox üzr istəyirəm, mən bunu deməliyəm, borcumdur. Bir çoxları görürsən ki, öz açıq-saçıq geyinmiş, kürək hara kimi açıq, sinə hara kimi açıq, baş açıq da bunu demirəm, bu adi bir haldır. Nə bilim, üz-göz yaman gündə, üzdə gözdə, nə gözün rəngi bilinmir, dodağın rəngi bilinmir, girib qoluna, bilmirəm atasıdır, bilmirəm qardaşıdır, bilmirəm həyat yoldaşıdır, bilmirəm nə bilim əmsi oldu, nə idi, girib bazarda qəşək gəzirlər, qol boyun olub belə gəzirlər. Burada artıq biz o xanımlara yox, xanıma yox, onun yanında gəzən o insana, o insana öz etirazımızı bildirmək ki, ayıb deyir sənə və sənin qeyrətin hara getdi. Bu nə vəziyyətdir sən qol boyunu öpkirmirsən? Bir gün Həzrət Əli Əleyhissalama gəldilər, dedilər ki, ya Əli, xilafəti vaxtı idi. Xəbərin var Kufədə nə baş verir? Kufədə, bazarda, eyni indi bizim bazar kimi, Kufədə, bazarda arvad kişiyə qarışıb, kişi arvada qarışıb. Bu buna toxunur, sürtünür, keçir, o buna toxunur, keçir. Aləm dəyib bir-birinə, qadın, kişi fərqi yoxdur. Hamı bazardadır və hamı bir-birinə toxunur. Həzrət Əli Əleyhissalam dərhal bu məlumatı alan kimi bütün Kufə kişilərini yığır məscidə. Kufə kişilərini, da qadınlarını yox, çünki işin dalında duran kişidir. Kufə kişilərini yığır məscidə, çıxır minbərə, mən müraciət edir, deyir, ey Kufə kişiləri, da qadınlarla işim yoxdur ha, kişilər. Ay Kufə kişiləri, bizə belə bir məlumat çatdı ki, bəs belə-belə deyir onu. Sizdə heç həya yoxdur mu? Kişilərə deyir. Heç utanmırsınız mı? Heç həya eləmirsiniz mi? Və dalıcan bir cümlə deyir, orada çoxdur, mən birini deyəcəm. Deyir, lənəllah mən la yağar. Bilmirsiniz ki, Allahın lənəti olsun, Allah lənət eləyir qeyrətsiz insanlara, qeyrətsiz kişilərə. Allahın lənəti olsun qeyrətsiz kişilərə, Həzrət Əl-İslam buyurur. Görürsünüz? Əl-İslam burada kimin yaxasından tutdu? Qadınların yoxsa kişilərin? Kişilərin. Bugün biz oturub durub deyirik ki, xanımlar hicaba riayət edin, xanım belə eləmə, xanım helə eləmə. Yox, bugün kişilərə deyilməlidir. Ay kişi, biraz bu məsələlərə diqqət elə. Ay kişi, biraz gözün açıq olsun. Bəsdir bu yanıva saldın, bu avırda gəzdirdin. Çünki bilin ki, hər bir qadının arxasında bir kişi var mütləq. İstər atası olsun, istər həyat yoldaşı olsun, istər qardaşı olsun, istər nə bilim, kimsə biri var da, bir kişi var onun arxasında. Deməli, bu kişi görür ki, bu nə gündədir da. Sözü o kişiyə deməliyik. Bəsdir dedik ki, ay xanım hicaba riayət elə. Bəsdir dedik ki, ay xanım belə eləməkinə. Olmaz. Kişilərə artıq müraciət eləmək ki, bugün düşmən bizim xanımlarımızdan əvvəl bizim özümüzə hücum eləyib, xəbərimiz yoxdur. Bizim evlərə hücum eləyib, bizim iradəmizi alıb, bizim qeyrətimizi zəiflədib. Nə ilə internetlə, nə ilə televizorla, nə ilə qəzet jurnalla, nə ilə seriallarla. Mən demirəm indi, məsələn, yox, baxmayın, günahdır, filandırsı məkəndə, amma bilin ki, seriyalların axırıdır bu. Bugün evdə ailə, qadın, uşaq, qız, gəlin seriyala o qədər bağlıdır ki, onu yaşayır, onlarla bərabər seriyaldakı o qəhrəmanlarla bərabər bir də o həyatı yaşayır. Ayrıla bilmir ondan. Vaxtı gözləyir ki, nə vaxt serial başlayacaq. Amma xəbərimiz yoxdur ki, bunlar bizə olunan hücumlardır. Bunlar bizə qeyri-İslamı mədəniyyətin hücumlarıdır ki, bizdən bu qeyrəti alsınlar əlimizdən və alırlar da. Və bizim gözümüzdə bunları bu günlərim adiləşdiriblər. Çox adiləşdiriblər bu gün bizim gözümüzdə. Liberalistlər kimlərdir bilirsiniz? Kimlərə deyirlər liberalist? O kəslərə deyirlər ki, onlar bir qanun tərtib elədilər bu günlərdə. Bu günlərdə yox, yəni neçə illərdir. Belə bir qanun tərtib elədilər. Cohabitation adlı bir qanun tərtib elədilər. Cohabitation ingilis dilindədir. Yəni, ağ evlilik. Ruslar da buna nə deyirlər? Qrajdanski brak. Ağ evlilik adına. Qızla oğlan bir həddə çatdılar ki, artıq daha 14-15 yaşları var. Bıraxın bunları cəmiyyətə, o sərbəst olsunlar. Qız-oğlan dostluğu bu günlərin BMT-nin verdiyi statistikaya görə, BMT bir statistika
tərtib eləyib və bunu dünyaya car çəkib. BMT deyir ki, onu BMT-nin, yəni Beynəlxalq Millətlər Təşkilatı özü etiraf eləyir ki, hal-hazırda Kolumbiyada, diqqət edin rəqəmə, əhalinin 84%-nin atası məlum deyil. Həmən bu qualification, bu ağ evlilik məsələsi ki var, qrajdansk bıraq məsələsinin axır aqibəti. 84%. Və Avropa Birliyindəki ən böyük amar, ən böyük rəqəm Braziliyada da, orada da 57%-dir. 57% insanın atası məlum deyil. Kimdir atası? Görün, hara gətirib çıxartıblar? Ağ evlilik. Cohabitation. Bu da sənin cohabitationın. Və bunu bu günlərim Azərbaycana gətiriblər. Mən bunu qoydum qırağa. Azərbaycanı qoydum qırağa. Azərbaycanı yox. Hicabsızlığı qoydum qırağa. Keçək hicablılarımızın. Bugün hicablılarımız, hicablı ana bacılarımız ayıbdır. Sosial şəbəkələrdə, virtual aləmdə, canım istədisin, nə bilim, bu telefon profillərində müxtəlif hicablı şəkillərin qoyurlar. Nəyə reklam edirsən sən? Nəyə bildirmək istəyirsən? Cürbəcür, gəh gülü əlində tutub belə durub baxır. Gəh, nə bilim, əli ilə göhar. Axı, sən kimi reklam edirsən? Sən nəyə reklam edirsən? Ayıbdır. Öz də həmən o hicablı ana bacılarımız ki, həmən bayaq dedim, hər bir qadının arxasında bir kişi dayanıb, o qadının arxasında, hicablı qadının arxasındakı dayanan kişilər də mömindir və namaz əhlidir, məscid əhlidirlər. Qucaqlaşıb şəkil çəkdirir, süfrə başında şəkil çəkdirir, gedir meşədə şəkil çəkdirir. Nə demək istəyirsən sən bunu profilə qoymaqla? Özvü kimə göstərirsən? Hicabı reklam edirəm, istəyirəm hicabı təbliğ edirəm. Bu gündə sən hicab reklam edirsən, hicab təbliğ edirsən, sən hicabı təbliğ eləmirsən. Sən hicabsızlığı təbliğ edirsən, özündə xəbərin yoxdur. Sən qeyrətsizliyi təbliğ edirsən, ay kişi, özündə xəbərin yoxdur. Görürsən ki, oturub süfrədə şəkil çəkdirir. Süfrə başında güya mehribançılıqlarını bildirir. Ailəmiz gör nə qədər mehribandır. Amma xəbəri yoxdur ki, nə işlə məşğuldur. Əvvəla hələ bu qeyrəti, hicabı, hicabsızlığı qoydum bir qırağa. Sən bunu qoymuşsan profili, bunu qoymuşsan statusu, özünün də gözün qalıb statusda görüm kim baxdı. Onda bilirlər axı, indi var, elə bir şey də var. Baxır, görüm kimsə sayır, filankəs baxdı, filankəs baxdı, filankəs da sevinir. Gör ki, bax, baxdı. Nəyə görsədirsən? Süfrəyi nəyə görsədirsən? Bəlkə sənin o evdə, məsələn, məndə uşaq alıb baxır, deyir, ata, mən də filan şey istəyirəm, orada var. Bəlkə mənim almaq imkanım yoxdur. Nə qədər biz diqqətsizlik belə şeylərə? Yenə deyirəm, ah, hicabı, bu qeyrət məsələsin, hər şey qoydum qırağa. Heç olmasa belə şeyləri düşünün. Ay, hicablı xanımlar. Siz necə hicab bağlıyorsunuz, mənim başım çıxmır? Bəzən görürsən ki, nə bilim, dilim də gəlmir deməyə. Çox ayıb olsun elə xanımlara. Mən deyirəm, ayıb olsun. Əgər o formada sənin məqsəd, çünki məqsəd var onları qoymaqda. Məqsəd olmasa, qoymur, qoymaz. Məqsədi var, qoyur onu elə öz profilinə, öz statusuna, öz nə bilim, sosial şəbəkədə. Sən bütün Azərbaycan, nə Azərbaycan, nə bütün dünya sənə baxır. Sən nəyə reklam edirsən? Belə hicab reklam edirlər. Mənə bir yaxınlarda bir nəfər Bakıdan zəng vurmuşdu ki, bəs bir xanım var, hicablı qadındır. Öz hicabların öz şəkili ilə reklamları eləyir, təbliğ eləyir. Amma altdan yazıb ki, heç kimə halallıq vermir, amma mənim şəkilimi götürsün. Və indi biz götürə bilərik onu. Biz də yayaq. Görürsünüz səviyyəsizliyi. Əvvəla o çox böyük səhv edib ki, öz şəklini elə yayıb. Hə, yayın altdan da deyən ki, halallıq vermirəm götürmək. Görən gördü da, daha götürməsin. Götürməyib nə olacaq, götürən də olacaq. Olmaz axı. Halallıq vermirəm mənə şəklimi kimsə. Özünü da paylaşmışsan da, kimə halallıq verəsən. Bundan başqa, qeyrəti qoydum, yoxsulluğu qoydum. Nəzər deyilən bir şey var da. Ailəmin mehribançılığını mən istəyirəm ki, cəmaat görsün nə qədər mehribanım. Bilin ki, nəzər öz işin görür, bəd nəzər öz işin görür. Bir gün, iki gün, beş gün görüm sənin o ailəndə o mehribançılıq qalacaqmı? Hələ mən, yəni görürsünüz hansı nöqtələri? Təhlil elədikcə, dərinliyinə getdikcə görürsünüz nələr çıxır. Mən bundan artıq vaxt uzalmaq istəmirəm. Yenə də, valla, çox deyərdim bu barədə, amma hər dəfə deyirəm da özüm də utanıram. Allaha ant verək bu gözəl gününə. Bu cümə gününə Allah-u Teala əvvəla bizim bu Qarabağ müşkilimizi, Qarabağ məsələmizi inşallah həll eləsin bizim xeyrimizə. Amin.
Allah Teala inşallah bu erməni pisliklərini torpaqlarımızdan azad eləsin inşallah. Onları yer kürəsindən məhminabud eləsin inşallah. Allah bizləri, müsəlmanları bir-biri ilə mehriban eləsin. Bizi Allah Teala bütün dünya millətlərindən, hamısından şərəfli, izzətli eləsin inşallah. Allah bizlərin axırı aqibətimizi xətmi bir xeyr eləsin və inşallah ağamız İmam Zaman ağanın zuhrunu təcili üçün də ucalı salavat zikr edəyək.